Hər vaxtınız xeyir, hörmətli izləyicilər. Tarix Hasan İzadə kanalında sizi xoş gördük. Mən Samir Bəşirli bu günləri sizə Dövlət İmtahan Mərkəzi nəşr etdirdiyi ikinci qruplar üzrə 20 sınaq vəsaitindən ikinci sınağı bu günləri izahını sizə verəcəm. Həmişəki kimi onu qeyd eləmək istəyirəm ki, əvvəlcə sınağı işləmək istəyənlər açıqlama qismindəki Telegram linkinə daxil olub sınağı işləyə bilərlər. Məsləhətdir ki, əvvəlcə onu işləyin. Daha sonra isə bu video vasitəsilə cavabların və onun izahları ilə tanış ola bilərsiniz. Həmçinin burada gördüyünüz QR kodu oxutmaqla da birbaşa cavablarla tanış olmaq mümkündür. Videoya keçməmişdən qabaq ənənəvi olaraq hər birinizdən xahiş edirəm ki, bizim kanala dəstək olasınız və bu dəstək də sadəcə bir like qoymaq və şərh yazmaqdan ibarətdir. Həmçinin belə videoların davamının gəlməyini istəyirsinizsə, kanala abunə də ola bilərsiniz. Belə keçək birinci suala. Deyir, 12-ci əsrdə baş vermiş hadisələri müəyyən edin. 12-ci əsrdə baş vermiş hadisələr. Arranın ilk takimi Atabəy Şəmsəddin Eldənizə bağışlanması bu 1136-dadır. 1136. 4-cü Davidin Şirvana yürüşü 1124-dədir. Tiflis Müsəlman Əmirliyinin Səlcuq dövlətinə tabe edilməsi bu 1054-dədir. Bu deyil. Xarəzmşah Cəlaləddin Azərbaycana yürüşü isə bu da 1225-dədir. Deməli nə oldu? 1 ilə 2 oldu. Cavab A. İkinci sual. 1359 və 1367-ci illər tarixinə aid ümumi cəhət nə olacaq? Burada Cəlalilərlə bağlı bir variant olmalıdır və biz də görürük Cəlalilərlə bağlı B bəndidir. Çünki 1359-da Təbrizi tuturlar, 1367-də Şirvanı tuturlar. Deməli Azərbaycanın müxtəlif ərazilərinin Cəlalilər tərəfindən tutulması. Cavab B. Sonra gəldik 3-ə. Deməli 11-ci üzr istəyirəm 12-ci əsrdə hakimiyyətdə olmuş Şirvanşah. Hansısa bir Şirvanşah da 12-ci əsrdə hakimiyyətdə olub. Deməli Səlcuq türkləri ilə dostluq münasibətlərini bərpa edib. Deməli biz buradan bildik ki, bu kimdir? Bu Axıstandır. Deməli Axıstan başqa nə edib? Bəli, dövlətin paytaxtını köçürüb Bakı şəhərinə 1192-ci ildə və ondan başqa Slavyanların hücumunu dəf edib. Deməli cavab burada 1 ilə 4-dür. Cavab C-dir. C 1 ilə 4. Sonra dördüncü. Hadisə və nəticə əlaqəsinin doğru verildiyi bənd. Hadisə və nəticə əlaqəsinin doğru verildiyi bənd. Deməli, nə deyir burada? 4-cü Davidin Şirvana hücum etməsi Tiflis Müsəlman Əmirliyinin ləğvi. Xeyr, bu səhvdir. Məhəmməd Cahan Pəhləvanın hakimiyyətə gəlməsi, paytaxtın Naxçıvana köçürülməsi. Xeyr, Naxçıvandan köçürülməsi olmalı idi. Bu da səhvdir. Qızıl Arslanın sultan elan edilməsi, İraq Səlcuq sultanlığının yaranması. Bu da səhvdir. Çünki əksinə, tam əksidir. Şəmsəddin Eldənizin Böyük Atabəy titulu alması, Arranın ona iqta kimi verilməsi. Arran Şəmsəddin Eldənizə 1136-da iqta kimi verilmişdi. Lakin Şəmsəddin Eldəniz Böyük Atabəy titulunu alması 1160-cı ildədir. Deməli, bu da səhvdir. Atabəy Özbəyin taxta çıxması Eldənizlər sülaləsinin hakimiyyətinin daha da zəifləməsi. Bəli, Özbəyin dövründə Atabəylərin hakimiyyəti daha da zəifləyir. Deməli, burada cavab Y olmalıdır. Sonra 5-ci 1088-ci ilə qədər mövcudluğunu qorumuş Azərbaycan dövlətinin paytaxtını xəritədə müəyyən edin. Bu Şəddadilər dövlətidir. Şəddadi dövləti. Və o bu ərazidə mövcud olub. Deməli 3 olmalıdır Gəncə. Gəncə 3. Cavab A-dır burada. Sonra keçdik deməli 6-cı suala. Bir dəqiqə bu yendirim. Aha. 6-cı sual. Nə deyir burada? 1382-ci ildə Şirvan feodalları hakimiyyətə yeni şahı gətirdilər. O yoxsullaşmış əyan nəslindən idi. Onun ata-babası vaxtı ilə Dərbənd hakimi olmuşdur. O Şirvanın müstəqilliyinin qorunub saxlanılması üçün mühüm addımlar atdı. Mətndə haqqında bəhs edilən Şirvanşahla Əmir Teymurun ümumi cəhəti. Söhbət gedir Şirvanşah 1-ci İbrahim Dərbəndədən. 4-cü 80-ci illərdə hakimiyyətə gəlməsi xeyr. Əmir Teymur 1370-də hakimiyyətə gəlib. Slavyanlarla heç biri döyüşməyib. Qızıl Ordu və Osmanlı dövlətləri ilə mübarizə aparması bax bu ola bilər. Budur cavab. Çünki Qızıl Ordu ilə də Osmanlı ilə də Şirvanşah İbrahim elə Teymurun qoşununda mübarizə aparıb. Qızıl Ordu ilə Terek döyüşündə, Osmanlı dövləti ilə isə 1402 Ankara döyüşündə. Cavab burada C-dir. Sonra 7. 7-də nə deyir? Deməli, hadisələrdən hansıların yerləri dəyişdirilərsə,
Eldənizlər dövlətinə aid xronoloji ardıcıllıq düzgün olar. Şəmsəddin Eldənizin böyük Atabək tutulanması bayaqlar dedik 1160. Bəzilərində 1160 edir, bəzilərində 1161, amma doğrusu 1160-dır. Məhəmməd Cahan Pəhləvanın paytaxtı Həmədana köçürülməsi. Paytaxtı Həmədana neçənci ildə köçürüb? 1175 deyək. Qızıl Arslan, Qızıl Arslanın özünü sultan elan etməsi. 1191. Qızıl Arslanın Həmədan döyüşündə 3-cü Toğrulu məğlub etməsi. 1190. Özbəyin hakimiyyətdə Əbubəkiri əvəz etməsi bu 1210-dur. Hə. Deməli cavab nə olur burada? Cavab burada deməli 3 ilə 4-ün yeri dəyişməlidir də. 3 ilə 4-ün yeri B bəndi. B bəndidir burada. Aha. Sonra keçirik 8-ə. 8-də nə deyir? Hülakülər dövlətinin 14-cü əsr tarixinə aid olan hadisələr. Dəqiqə bunu yeni. Aha. Məhəmməd Olcaytunun hakimiyyətə gəlməsi. Məhəmməd Olcaytu hakimiyyətə gəlib 14-cü əsrin əvvəllərində. Bəli, biri götürürük. Biri götürürük. Hülakü dövlətinə Hülakü dövlətinin yaranması. Hülakü dövlətinin yaranması bu neçənci ildə idi? 1258-də idi. Bu da getdi. Nəsə burada tam düşməyib bu skan eləyəndə yəqin. Deməli, Hülakü dövlətinin yaranmasıdır bu, bu səhvdir. Deməli, 2 olanları dərhal çıxsaq, 2 olanları dərhal biz buradan çıxsaq. Nə qalır orada cavab? Cavab qalır orada deməli, ya B-dir, ya da D-dir. İndi baxıram 3-ə. Qazan xan hakimiyyətə gəlməsi bu 13-cü əsrdə idi, 1290-cı ildə. Yəni Qazan xan hakimiyyətə gəlməsi də səhvdir. Buna aid deyil. Ona görə B-ni də buradan çıxdıq, cavab qalır D. Faktiki hakimiyyətin Çobanilərin əlinə keçməsi, bəli. 1335-də, üzr istəyirəm, 1338-də Çobanilərin əlinə keçir və Qazan xanın fərmanı ilə kəndlərin bir yerdən başqa yerə köçməsinin qadağan edilməsi 1303-cü ildə. Deməli, cavab nə oldu burada? 1, 3, 6. 1, 4, 6 bağışlayın. 1, 4, 6. Cavab 1, 4, 6-dır. Sonra 9. Azərbaycan tarixinin 10-cu əsrin 40-cı illərinə aid olanlar. Nədir burada? Yəni 940-cı ilə aid olanlar. Sacilər dövlətinin süqutu, bəli, Sacilər dövləti süqut edib, yerinə Salarilər yaranıb 941-də. Slavyanların Bərdə faciəsini törətməsi 944, 1 ilə 2, 4-ə baxıram. Salarilər sülaləsinin Azərbaycanın cənubunda hakimiyyətə gəlməsi, bəli, cavab 7. 941-də biz bayaqları dedik. 1, 2, 4. Cavab 7 burada. Sonra gəldik 10-cu suala. Səfəvilərin Ərdəbil hakimliyinə aid olanlar. Ərdəbil hakimliyi. Şeyx Heydər tərəfindən əsasının qoyulması. Xeyr, səhvdir bu. Şeyx Heydər onun əsasını qoymayıb. Qoyunlarla toqquşması. Bəli, 2 düzdür. 2 düzdür. 2 olmayanları çıxıram. Deməli, bunları çıxdım. Çünki bir səhv idi də. Bunları çıxdım. 3-ə heç baxmağa ehtiyac yoxdur. Zaten hər iki variantda var. 4-ə baxıram. Şeyx Cüneydin 15-ci əsrin ortalarında dini və dünyəvi hökmdar olması. Şeyx Cüneydin 5-də nə deyir? Əsasın 12-ci. Deməli, burada cavab A-dır. Cavab A olmalıdır. Çünki 15-ci əsrin ortalarında bəli, Şeyx Cüneyd dini və dünyəvi hökmdar idi. Həmin dövrdə. Aydındır. Sonradan onu oradan kim qovur? 1449-cu ildə. Cahanşah qovur. Cavab burada oldu A bəndi. Sonra 11. 11-də nə deyir? Hadisə nəticə əlaqəsinin doğru göstərildiyi sətirlər. 1121-ci ildə Didqori döyüşü baş verdi. Tiflis Müsəlman Əmirliyi yarandı. Xeyr, əksinə. Didqori döyüşü ilə Tiflis Müsəlman Əmirliyi süquta uğradı. Bu doğru göstərilənləri soruşur. Bunları çıxdıq. Heysam bin Xalid özünü Şirvanın müstəqil hakimi elan etdi. Şirvanşahlar yarandı. Bəli, 2 düzdür. Onda 2 olmayanda çıxıram. 988-ci ildə Dərbənd Əmirliyi Şirvanşahlar dövlətindən asılı vəziyyətə düşdü. Nəticəsi Haşim ibn Suraka müstəqil idarə etmədi. Heç onda Haşim ibn Suraka yox idi. Ondan bir 100 il sonra olub. Bunu da çıxsaq avtomatik qaldı 2 ilə 4. Mərziban ibn Məhəmməd sadəcə hökmdarı Deysəmə qalib gəldi və 941-də yeni dövlətin əsası qoyuldu. 2 ilə 4 cavab. Düzdür. Sonra gəldik 12-yə. Eyler-Venn diaqramına uyğun olan bəndlər. Nə deyir burada? Xilafət xəzinəsinə xərac göndərilməsinin dayandırılması. Bu, Yusif ibn Əbusaza aiddir. 2-yə qoyuruq A və dərhal 2-də A-ları axtarırıq.
2-də A olmayanları çıxdım. Düzdür? Burada indi D'yə baxıram. Çünki niyə? Bax burada D burada var, amma burada yoxdur. D'yə baxıram. Dərbənd səddinin təmir etdirilməsi. Bu Yusif ibn Əbsaza aiddir. Deməli mənim cavabım nə oldu? D bəndi. Heç o birlərə baxmasam da olar, amma yoxluyuram. Birdə yazıb C. Sacilər dövlətin yaradılması, bəli, Məhəmməd ibn Əbsaz yaradıb. 898. 2-də AD-ni yoxladıq ki, düzdür. 3-də B-yi. Gürcü hakiminin qoşunlarını məğlub etməsi. Bəli, bu hər ikisi eləyiblər və Y bəndi. Türk mənşəli sülalənin nümayəndəsi olmuşdular. Bəli. Deməli cavabım elə D bəndidir. 12-də D. Sonra keçirəm 13-cü suala. 13-cü suala. Daha gec olmuşdur. Dərbənd qalasının Monqollar tərəfindən tutulması 1239. Gəncədə Usta Bəndərin başçılıq etdiyi üsyanın baş verməsi 1231. Hülaki dövlətinin yaranması 1258. Xarəmşah Cəlaləddin Azərbaycana hücumu 1225. Çormağun Noyonun Azərbaycana hücumu 1231. Deməli daha gec olmuşdur deyirsə, Hülaki dövlətinin yaranması olacaq. C bəndi. Düzdürmü? Aha, sonra keçirik indi 14-cü suala. Monqolların Azərbaycana ilk yürüşü zamanı ələ keçirə bilmədikləri şəhər Gəncədir. Gəncə xərac verib canı qurtarıb Təbrizlə bir yerdə. Sonra 15-ci sual. Nə deyir? Qaraqoyunlu, Ağqoyunlu dövlətlərinə aid oxşar cəhət, Soyurqal adlı irsi torpaqların mövcud olması. Qəzvin Səfəvilər dövründə sərhəddi idi. Səfəvi dövləti. Desəydi Səfəvilərin qoşunları ilə onda oxşar olardı. Amma deyir Səfəvi dövləti ilə toqquşmaları. Bu səhvdir. Keçdik 16-ya. 16-da nə deyir? Eyni əsrdə baş vermişdir. Şirvanşahların paytaxtının Şamaxıdan Bakıya köçürülməsi 1191. 92, üzr istəyirəm, 92. Monqolların Şirvana birinci yürüşü. Bu neçənci ildədir? 1220-21, 21-ci ildə. Sonra İraq Səlcuq hökmdarı Sultan Mahmudun Şirvana yürüşü. Deməli 1 ilə 3. Bu eyni ildədir. Y bəndi. 16 Y. 17-yə baxıram. Eldənizlər dövlətinin 12-ci əsrin 90-cı illəri tarixinə aiddir. Qızıl Arslan hakimiyyətdə olması deyir. Olması deyirsə oldu. Olar. Hakimiyyətə gəlməsi desəydi səhv olardı. Amma deyir burada hakimiyyətdə olması. Bir düzdür. Deməli bir olanlara baxıram. Sonra Rəvvadilərin Rəvvadi sözü gördüksə elə 2-ni biz çıxmalıyıq buradan. Onsuz da 2 yox idi variantlarda. Biz nahaq 2-yə baxdıq. 3-ə baxmalıydıq. Məhəmməd Cahan Pəhləvanın hakimiyyətə gəlməsi. Bəli, 12-ci əsrin, amma 90-cı illəri deyil də. Ona görə A-nı da çıxdıq. Cavab qaldı C. Heç C. O birlərə baxmıram. 1-4. 3-cü Toğrulun Həmədan yaxınlığında 1191-ci ildə məğlub olması. Bu da 12-ci əsrin 90-cı illərdə. 1 ilə 4-dür cavab. Sonra 18. 1406-cı ildə Naxçıvan yaxınlığında Araz çayı sahilində və 1408-ci il Təbriz yaxınlığında Sərdurud düzündəki döyüşlərin oxşar nəticəsi. Nədir oxşar nəticəsi? Oxşar nəticəsi Teymurlərin məğlub olmasıdır. Hər ikisində Teymurlər məğlub olublar. Y bəndi. 19. Naxçıvan şəhərinin Atabəylər dövlətinin paytaxtı olduğu dövrə uyğun gəlir. Yəni söhbət neçənci illərdən gedir? 1136-dan 1175-ə qədərki dövr. Düzdür? Təbrizin Ağsunqurlardan alınması bu ondan sonradır. Monqolların Təbrizi ələ keçirməsi bu deyil. Həmədan Şəmsəddin Eldənizin Naxçıvan yaxınında Gürcü qüvvələrini ağır məğlubiyyətə uğratması bəli 1163. Bax cavab burada C-dir. Maraqlı sual idi. Sonra 20-ci sual. 20-ci sualda nə deyir? Deyir Hülakü xan Qazan xandan fərqli olaraq dövlətin banisi olmuşdur. Elə budur cavab. Heç o bir şeylərə baxmağa ehtiyac yoxdur. Hülakü xan dövləti yaradıb da. Cavab ona görə A-dır burada. Gəldik 21. 21-də nə deyir? Deməli, uyğunluq testidir bu. Düzdürmü? Məhəmməd Olcaytov. Deməli, bu nədir? Hülakü dövlətinin hökmdarı olub da Məhəmməd Olcaytov. Bunu demək istəyir. Yəni 4 gəlir düşür bura. Deməli, mən 4 olanları seçirəm. Olmayanları çıxıram. Baba bunu çıxdım. Uyğunluq deyir ona görə. Bunu da çıxdım. Düzdürmü? Və sonra baxırıq Cahanşah Ağqoyunlara aid deyil. Ona görə 3-ü də çıxıram. 3-ü də çıxdım buradan. 1-4-dür ya da 2-4-dür. Ona görə 1-ə baxıram. Qızıl Arslan Atabəylərin hökmdarıdırmı? Bəli. Amma Yaqub Padşah Qaraqoyunlara aidiyyəti yoxdur. Ona görə 3-də cavab 7. Sonra baxıram 3-də deyirəm, yəni 21-də cavab 7. İndi baxıram 22-yə.
Xəritədə rəqəmlə verilmiş şəhərlərin 9-10-cu əsrlər tarixinə aid ümumi cəhətlər. Bir də yadımıza salaq, bir haradır? Bax, Urmiya gölündən sağ aşağıda. Burada əgər Manna dövləti dövründə belə bir, yəni bu xəritədə buranı soruşarsa, bu İzirt olacaq. Əgər Atropatena dövründə soruşarsa, bu biz bax eyni bu oriyentirdə bu ərazini götürəcəyik Qazaka. Əgər yəni müasir dövr və orta əsrlərdə soruşarsa, bu zaman bu Marağa şəhəri olur. İki hansıdır? İki Ərdəbil şəhəridir. Baxırıq. Hər ikisi nə olub? Hər ikisi Sacilər dövlətinin paytaxtı olmuşlar. Bəli, oxşar cəhətidir. 9-10-cu əsrlərdə Sacilər dövlətinin paytaxtı olub. Düzdür. Sonra 23-ə baxıram. 23-də nə deyir? Deyir ki, Əmir Teymurun və Toxtamış xanın fəaliyyətinə aid oxşar cəhətləri müəyyən edin. Əmir Teymur və Toxtamış. Deməli, Qafqaza hərbi yürüşlər. Bəli, Əmir Teymur 1386, 1392, 1399-cu illərdə yürüşlər eləyib. Toxtamış da 1385-də yürüş eləyib. Yəni 100% düzdür. Amma Şirvanşahlarla Əmir Teymur müttəfiq olub və hər ikisi Təbrizi ələ keçiriblər. Həm Toxtamış, həm Teymur. Şəddadilər həmin dövrdə yox idi. Osmanlılarla müttəfiq heç biri olmayıblar. Deməli, cavab 1 ilə 3-dür burada. Deməli, 24-cü suala baxaq. Qazan xan islahatlarına aiddir. Məhkəmə islahatına görə qazı vəzifəsinə ədalətli din xadimlərinin təyin olunması. Qazı vəzifəsinə ədalətli din xadimləri təyin olunmalı idi. Bəli, məhkəmə islahatının əsası buydu. Sonra, ticarət islahatına görə çəki və ölçü vahidlərinin ilk dəfə, yəni ilk dəfə səhv olacaq da. Çünki ilk dəfə sözü həmişə çaşdırmaq üçün yazırlar. Həmişə deməyəm, çox vaxt çaşdırmaq üçün yazırlar. İlk dəfə tamamilə, belə cümlələr oldusa, bilin ki, o səhvdir. Çox vaxt səhv olur. Vergi islahatına görə vergilərlə bağlı məsələlərdə dəqiq qayda yaradılması. Bəli, bu düzdür. Deməli, bir düz idi, üç düz oldu. Dördə baxıram. Torpaq islahatının əsasını ordu ilə bağlı olmayanlara torpaq sahəsi verilməsi, təşkil etməsi. Düzdür, kəndlilərə də torpaq sahələri icarəyə verilib. Lakin, belə deyək də, bunun əsasını Sıravi Monqollara, Sıravi Monqol döyüşçülərinə torpaq sahələri verilməsi tuturdu. Həmin sahələrdə iqta şəklində verirdilər və onları da satmaq qadağan idi. Bu səhvdir. İnzibati islahata görə dövlətin vilayətlərə bölünməsi inzibati islahat keçirməyib. İnzibati islahat keçirməyib. 1 ilə 3-dür cavab. 24, 1 ilə 3. Sonra gələk 25-ci sual. Eyni əsrdə baş vermişdir. Eyni əsrdə. Şəddadi və Rəvva dövlətlərinin yaradılması. Neçənci əsrdədir? Hər ikisi 10-cu əsrdə. Bax, bu 1-dir. 2-yə baxırıq. Slavyanların Abaskun adasını və Bərdə şəhərini ələ keçirib qarət etmələri, bəli, hər ikisi 10-cu əsrdədir. Deməli, 1 ilə 2 oxşardır. Lakin Sacilər 9-da yaranıb, Salarilər 10-da. Mərzban ömür Məhəmməd 10-cu əsrdə yaşayıb, Həsən Padşah 15-ci əsrdə. Yəni, bunlar fərqli illərdə, əsrlərdədir. 26. Memarlıq abidələrinin inşa edilməsinin xronoloji ardıcıllığı. Təbrizdə Əlişah məscidi. Bu 14-cü əsrdir. 14-cü əsr. Urmiyada Üçgünbəz məscidi. Gəlin bunları yazaq. 14-cü əsr. Urmiyada Üçgünbəz. Günbəz məscidləri, türbələri bunlar 12-ci əsrdir. Günbəz sözü gördüksə bu 12-ci əsr. Təbrizdə Həştbeş saray kompleksi. Bu 15-ci əsrdir. Xudafərin körpüsü 11-ci əsrdir. Vəzir Məhəmməd. Deməli, necə olacaq? 4, 2, 1, 3. 4, 2, 1, 3. Şəddadi Rəvvadi. Paytaxt Təbriz olan Rəvvadidir. Azərbaycan cənubunda yaranan Rəvvadidir. Düzdür. Sonra 9-cu əsrdə heç biri yaranmayıb. Paytaxtı Gəncə olan Şəddadidir. Azərbaycanın şimalında yaranan Şəddadidir. Deməli, 1D-Y, 2AB olmalı. 27-yə qədər olan suallara baxdıq. Keçirik indi digər situasiya testlərinə baxaq. Deyir ki, İraq və Azərbaycan vilayətləri Sultan və Əmir Atabəy Şəmsəddin Eldəniz vaxtında əminamanlıqla Sultanın buyruq və əmirlərini yerinə yetirməyə başladılar. İraq dedikdə burada İraq-ı Əcəm nəzərdə tutulur. Həmədan.
Qum, Zat bu ərazilər. İraq-ı Əcəm. İndiki İranın Ərak vilayəti var, bax ora. Ancaq Sultan Arslanşah İbn Toğrulun yalnız adi hökmdar, Sultan Arslanşah İbn Toğrulun yalnız adi hökmdar idi. Bu nədir? Nədir cümlə qurublar bunlar? Ancaq Sultan Arslanşah İbn Toğrulun yalnız adi hökmdar idi. Toğrul olmalıdır. Toğrulun nədir? Mən də elə bildim səhv oxumuşam. Atabəy Eldənizin isə özü o əmrlər verir, iqta torpaqları paylayır, xəzinələri sərəncamında saxlayır və ölkənin istənilən yerinə köçürürdü. Yəni hə, adı hökmdar idi. Hə, hə, adı. Bildim, bildim. Ancaq Sultan Arslanşah İbn Toğrulun yalnız adı hökmdar idi. Atabəy Eldənizin isə özü. Hə. Bunu demək istəyir ki, yəni Toğrulun adı hökmdar idi. Mən elə bilirəm adi hökmdar idi burada. Elə oxudum. Hə, adı hökmdar idi. Atabəy Eldəniz isə özü üçün hökmdar idi. Yəni əsl hökmdar Eldəniz idi. O əmrlər verir, yəni o kimə qayıdır? Eldənizə qayıdır da. Yəni o əmrlər verir, iqta torpaqları paylayır, xəzinələri sərəncamında saxlayır və ölkənin istənilən yerinə köçürürdü. Aha, bu mənbədən bizim üçün çıxarış verdi. İndi baxaq görək burada nə demək istəyir. Mənbədə bəhs olunan dövrdə Eldəniz hökmdarının aldığı titul 1160-cı ildə hansı titul almışdı? Arslan Şahı gətirib eldən İraq Səlcuq taxtına oturtduqdan sonra. Böyük Atabəy. Deməli 28-də olmalıdır Böyük Atabəy. 29. Mənbədə bəhs olunan Eldəniz hökmdarının dövlət yaratmasına şərait yaradan amili yazın. Deməli, e, Eldəniz dövlət yaratmasına şərait yaradan amil hansı oldu? Ona Sultan Məsud tərəfindən Arranın iqta verilməsi. Aydındır. Sultan Məsudun ona Arranın iqta verilməsi. Mənbədə bəhs olunan Eldəniz hökmdarının, yəni söhbət Atabəy Şəmsəddin Eldənizdən gedir. Qızıl Arslanla oxşar cəhətini yazın. Bax, Eldəniz Böyük Atabəy titulu qəbul edib, düzdür. Məsələn, bunu deyə bilərik. Qızıl Arslan, nəyi deyə bilərik? Qızıl Arslan Sultan titulu qəbul edib. Bu bir. Səlcuq əmirlərinə qarşı mübarizəni deyə bilərik. Hər iki Səlcuq əmirlərinə qarşı mübarizə aparıblar. Sonra demək olar ki, hər ikisi Şirvanşahlarla mübarizə aparıblar. Bunu da demək olar. Bunları demək olar. Yəni bunlardan hansı istəsəz ikisini qeyd edə bilərsiniz və yaxud da ki, birini qeyd edə bilərsiniz. Sizdən əgər birin soruşsa elə birin yazın. Vəssalam, hörmətli izləyicilər, bu qədər. Ümid edirəm ki, bəyəndiniz. Əgər verdiyim izahlarla bağlı nə ki iradlarınız var, hamısını oxumağa şadıq. Açıqlama qismində bizim nömrəmiz var. O nömrə ilə əlaqə saxlaya bilərsiniz və yaxud da komment hissəsində yaza bilərsiniz. Biz çalışırıq ki, sizin üçün əlimizdən gələn köməyi eləyək və belə testlərin də davamı olacaq və bizi həvəsləndirmək üçün hamınızdan xahiş edirəm ki, kanala like düyməsini sıxın və abunə olun. Üstəlik də ki, şərhlərinizi də aktiv eləyin. Çünki belə olduqda YouTube bu videonu digərlərinə də göstərir və daha çox adam bizim kanalımızdan faydalanma imkanı tapır. Sağ olun, növbəti görüşlərə qədər.